Salam, hörmətli tamaşaçılar. Ən etibarlı xəbərin ünvanı ATV Xəbərdə xoş gördü. Əvvəlcə anonslara nəzər salaq. Prezident İlham Əliyev MDB-yə üzv dövlətlərin təhlükəsizliyi və xüsusi xidmət orqanları rəhbərləri şurasının 53-cü iclasının iştirakçılarını qəbul etdi. Ermənistanın Gəncənin dinç sakinlərini növbəti dəfə hədəfə almasından 3 il keçdi. Füzuliyə daha 22 ailə köçürüldü. İsraildə bir Azərbaycan vətəndaşının həlak olduğu açıqlandı. Prezident İlham Əliyev bugün MDB-yə üzv dövlətlərin təhlükəsizliyi və xüsusi xidmət orqanları rəhbərləri şurasının 53-cü iclasının iştirakçılarını, Rusiya Federasiyası Federal Təhlükəsizlik Xidmətinin direktoru, MDB dövlətlərinin təhlükəsizliyi və xüsusi xidmət orqanları rəhbərləri şurasının sədri Aleksandr Bortnikovu, Rusiya Federasiyası Xarici Kəşfiyyat Xidmətinin direktoru Sergey Narışkini, Belarusun Dövlət Təhlükəsizlik Komitəsinin sədri İvan Tertelli, Qazaxıstanın Milli Təhlükəsizlik Komitəsinin sədri Yermek Sagimbayev, Qırğızıstanın baş nazirinin muavini, Dövlət Milli Təhlükəsizlik Komitəsinin sədri Kamçıbek Taşıyev, Özbəkistanın Dövlət Təhlükəsizlik Xidmətinin sədri Abdusalom Azizov, Tacikistanın Dövlət Milli Təhlükəsizlik Komitəsinin sədri Saymumin Yatimov və MDB üzv dövlətlərinin antiterror mərkəzinin rəhbəri Yevgeni Sisoyev'i qəbul edib. Bununla bağlı hazırlanan geniş reportaja ATV Xəbərin növbəti buraxılışlarında baxa bilərsiniz. Narin, Gəncə terrorunun bir yaşlı qurbanı. O, ailəsinin 5 üzvü ilə birlikdə Ermənistan Silahlı Qüvvələrinin Gəncəyə atdığı raketin hədəfi olub. Dayısı Teymur Sərkərovun qucağında son mənzilə yola salınan Narinin fotosu Ermənistanın mülki əhaliyə qarşı aqressiyasının bariz nümunəsi kimi dünyada yayıldı. Narinin timsalında terror qurbanlarının əziz xatirəsini bir daha yad edirik. Körpələr müharibənin anlayışını deymişliyi yoxdur. Körpə nə qanı? Erməni kimdir, müsəlman kimdir, müsəlman kimdir? Körpə günahı nə idi? Gəncədə müharibə gedirdi. Xeyr. Nəyə görə bu balistik raketi, kasetli raketi, bu əli ayağı boş insanlar atırlar? Səbəbin bilməsi ki, körpələrin bu həyatı günahı nə idi? Nigarım, bacımın qızı, o nə gün görmüşdü? Bu biz nə yatdı yuxu gördü? Yatdı bu körpə. Bu nə yatdı, nə yuxu gördü? Bunların, bizi kəm onun deməsin, bunların günahı nə idi? 44 günlük vətən müharibəsi zamanı Gəncənin növbəti dəfə bombalanmasından 3 il ötür. 2020-ci ilin oktyabr ayı ərzində Gəncənin Skat, Smerç və Toçka-U raketləri ilə hədəf alınması nəticəsində 6-sı uşaq olmaqla 26 nəfər dinç sakin həyatını itirdi. 29-u uşaq olmaqla 127 nəfər yaralandı. Azərbaycan ordusu itkilərin cavabını döyüş meydanında verdi. Həlak olan mülki vətəndaşlarımızın və şəhidlərimizin ruhları şaddır. Bugün onların əziz xatirəsi yad edilir. İndi biz Gəncəyə bağlanırıq. Əməkdaşımız Xaliq Qurbanlı bizimlə birbaşa bağlantıdadır. Bir daha salam Xaliq, eşidirik səni. Salam Kazım, ərvatınız xeyir olsun. Bəli, qeyd etdiyiniz kimi 44 günlük vətən müharibəsində Ermənistan tərəfi Gəncədə növbəti terror hadisəsindən məhz bugün 3 ili tamam olur. Məhz qeyd etdiyimiz kimi 2020-ci ilin oktyabr ayının 11-i gecə saat 2 radələrində Ermənistan Silahlı Qüvvələri növbəti dəfə balistik raketdən istifadə etməklə məhz şəhərimizin insanların daha çox kompakt yaşadığı bu ərazini hədəf seçir və raketin partlayışı nəticəsində 10 nəfər şəxs burada şəhid edilir. 50-yə yaxın vətəndaşımız isə müxtəlif dərəcəli bədən xəsarətləri alır və həm çox mənzili, eləcə də fərdi
həmçinin şəxsi obyektlərə ciddi şəkildə zərər dəyir. Həmçinin Ermənistan tərəfinin apardığı terror siyasəti nəticəsində Gəncənin, şəhərimizin infrastrukturuna qeyd etdiyimiz kimi ciddi şəkildə zərər dəyir və qeyd edim ki, səhər saatlarla başlayaraq hadisənin 3-cü il dönümü münasibəti ilə 7-dən 77-yə şəhər sakinləri məhsubə əraziyə gələrək şəhətlərimizin əziz xatirəsini yad edirlər və hal-hazırda da məktəblər gördüyünüz kimi müəllimə tərəfindən məktəblərə baş vermiş hadisənin təfərrüatları xatırladılır və qeyd edim ki, 44 günü vətən müharibəsində Gəncənin simvoluna çevrilən Bəxtiyar balamız da hazırda buradadır ki, o da hadisənin qurbanlarının əziz xatirəsini yad etmək məqsədilə məhz sinif yoldaşları ilə bu əraziyə səfər edirlər. Baxçar, nə demək istəyirsən bu günlə bağlı? Şeir söyləyə bilərəm. Olar. İki dənə söyləyəcəm. Söylə. Səndən başqa bir kimsəyə yoxdur ümid, yoxdur cuman. Odlar yurdu Azərbaycan. Gözləməkdən səndən zəfər. Hər ürəkdən gəlir xəbər. Salam əsgər, salam əsgər. Salam, mən Bəxtiyaram. Tanıdınız məni. Ermənilər Gəncəyə raket atanda evimiz dağıldı. Firavan həyatımız kabusa döndü. O anlar yaşamaq çox çətindir. Çox çətin anlar yaşadıq. Həmin anda bir kilo elementi kimi beynimdə canlanır. Prezidentimizin göstərişi ilə yeni ev qazandıq. Təzə evimin ən yaxşı yerində divardan asılmış bir şəkil var. O şəkildə anamın qucağında oturmuşam. Yaralanmış, kəsilmiş, üzü, gözü, qan içində. Amma mən qorxmuram, çünki mən şərəfli xalqın Bəxtiyar oğluyam. Üzümdə, gözümdə çapıq izləri var. Bir şey olmuram, amma Azərbaycanın tarixi üzümdə qonulub. Məni Polad Həkimova bəzədilər və mən bununla fəxr edirəm. Qarabağ, bizimdir Qarabağ Azərbaycandır. Sağ ol, çox sağ ol Bəxtiyar. Qeyd edim ki, Gəncə hadisələri zamanı Ermənistan tərəfinin terroru nəticəsində hətta uşaqlarımız belə hədəf seçildi və qeyd edim ki, Ermənistanın 44 günlük vətən müharibəsi dönəmində 4 oktyabrdan başlayaraq 17 oktyabra qədər endirdiyi raket zərbələrinin nəticəsində Gəncə şəhərində 6 uşaq olmaqla 26 din sakininin həyatına son verildi və 170-dən artıq şəhər sakini isə müxtəlif dərəcəli bədən xəsarətləri aldı və bu erməni vəhşiliyi, erməni terroru idi. Çünki döyüş bölgəsindən 100 kilometr uzaqlıqda yerləşən və heç bir hərbi təyinatlı obyektin yerləşmədiyi Gəncə məhz erməni terrorunun qurbanı oldu. Lakin gəncəlilər heç vaxt əzmlərini itirmədilər və qeyd etdiyimiz kimi Şanlı Azərbaycan ordusunun Ali Baş Komandanın arxasında olmaqla erməni terroruna sözün əsl mənasında sinə gərdilər. Kazım, bizdən hələ ki bu qədər, buyurun, söz yenidən sizdədir. Çox sağ ol, Xaliq, ətraflı məlumata görə. Böyük qayıdış proqramı çərçivəsində işğaldan azad olunan Füzuli şəhərinə sakinlərin köçürülməsi davam edir. Növbəti köç karvanı bugün Qaradağ rayonundakı Qobu Park 3 yaşayış kompleksindən yola salınıb. Əməkdaşımız Günay Sevincin sürətini izləyək. Füzuli mənim vətənimdir. Füzuli mənim xəyallarımdır. Füzuli hər şeydir mənim. Füzuliyə zərbəm. O qədər oranın nəsrətini çəkmişik, xəyalımızdan keçirmişik. İndi xəyalların gerçəkləşdiyi, arzuların çin olduğu günlərdə artıq ellərindən yad düşən doğmalar vətəninə geri dönürlər. Bugünkü günümüzə çox şükürlər olsun. Ağlaya-ağlaya gəlib gülə-gülə qayıdırıq. Qarabağ bizim üçün çox əzizdir. Qarabağ çox gözəldir. Mənim 10 dənə evim də olsa bir gün burada qala bilmərəm. Niyə? Hər kəsənin öz doğulduğu yer öz üçün gözəldir. Füzuli mənim üçün hər şeydir. Mən özüm Divanallar kəndinə olmuşamsa da Füzuli rayonunun özündə yaşamışam. Geri qayıtmağıma çox sevinirəm. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Doğrudan da sevinçli bir gündür. Şükür olsun bu günə. 17 yaşına çıxmışdı, bugün iki nəvə ilə qayıdırıq ora. Göz yaşları, ayrılıq. Bütün bunlar artıq kədərdən yox, sevincdəndir. 30 illik həsrətin vüsala qovuşduğu daha bir gündəyik. Bugün 22 ailə yarım qalan hekayələrini tamamlamaq üçün doğma ilinə, Füzuliyə qayıdırlar. Böyükdən kiçiyə hamı Füzuliyə tələsir.
kifayət. Atan sənə nələr danışırdı Füzulidən? Mənə danışanda onlar elə bilirdim nağıl kimdir və indi o nağıllar aləminə gedirəm. Çox sevincliyəm. İnşallah qəşəng olacaq. Həyəcanlıyam gedib nənəmin qəbrini görməyi, babalarımın nənəmin yurduna gedirəm. Yəni ona görə həyəcanlıyam, evdə danışırdılar, eləyirlər, görmək istəyirəm oralar. Beləliklə, daha 59 nəfər üçün 30 illik həsrət bitdi. İndi onlar dövlət tərəfindən yenidən tikilən evlərdə, öz doğma yurdlarında yaşayacaqlar. Günay Sevinç, Nemət Məmmədov, Günel Habirqızı, ASTV Xəbər. Qərbi Azərbaycana qayıdış beynəlxalq müstəvidə Avropa forumu baş tutub. İspaniyanın paytaxtı Madriddə keçirilən tədbir ümumili lider Heydər Əliyevin 100 illiyinə həsr olunub. Dünyanın uzun illərdir məruz qaldığı köç məsələsində beynəlxalq ictimaiyyətin birgə səyləri vacibdir. Azərbaycanın İspaniya Krallığı və Andorra Knyazlığında fövqəladə və səlahiyyətli səfiri Ramiz Həsənov yurdundan didərgin salınmış milyonlarla insanın hüquqlarının bərpasında Azərbaycanın nümayiş etdirdiyi diplomatik təmkinliyin təqdirə layiq olduğunu dedi. Avropa Parlamentinin üzvü 2014-2019-cu illərdə Avropa Parlamentinin vitse-prezidenti olmuş Richard Çarnetski qaçqın və məcburi köçkünlərlə bağlı Avropa təcrübələrindən danışdı. Sistemin işləmə mexanizmi barədə məlumat verdi. O, Ermənistandan qovulmuş azərbaycanlıların geri qayıtmasının mümkün olacağına inandığını dilə gətirdi. Tanınmış fotoqraf Azərbaycan həqiqətlərinin dünyaya çatdırılmasında böyük əməyi olan Rıza Deqati foruma vizual təqdimatla qatıldı. Tədbirin əsas çıxışlarından sonra panel müzakirələr təşkil edildi. Qaçqınlar probleminə Avropa yanaşması, çağırışlar və beynəlxalq əməkdaşlıqlar yolu ilə mümkün həll yolları adlı birinci paneldə çıxışçılar Avropa İttifaqının məcburi köçürmə və deportasiya ilə bağlı siyasəti, qaçqınların üzləşdiyi problemlər, qaçqınların mühafizəsi və onların reinteqrasiyası üzrə mövcud strategiyalar, qaçqın qadınların üzləşdiyi problemlərin həllinə yönəlik müasir yanaşmalar, qaçqın, məcburi köçkün və miqrasiya problemində Avropa İttifaqının tərəfdaş ölkələri ilə praktiki əməkdaşlığı kimi məsələlər ətrafında fikir mübadiləsi aparıldı. Məcburi deportasiya və qaçqınlar mövzusunda Azərbaycan təcrübəsi, Qərbi Azərbaycana qayıdış adlı ikinci paneldə isə qaçqınlar probleminin hüquqi çərçivələri və beynəlxalq ictimaiyyətin öhdəlikləri, qaçqın səslərinin dünyaya eşitdirilməsi və onların hisslərinə şərik çıxmaq səylərinin gücləndirilməsi, azərbaycanlı qaçqınların qayıdışı, onların hüquqlarının müdafiəsinə yönəlik mövcud mexanizm və strategiyalar mövzularında müzakirələr keçirildi. Forumun sonunda azərbaycanlı qaçqınlar adından beynəlxalq ictimaiyyətə çağırış edildi. Tədbirdə həmçinin Qərbi Azərbaycandakı izlərimizə dair foto sərgi nümayiş olundu. Sədaqət Süleyman, ASTV Xəbər. Azərbaycan Avropa İttifaqının enerji təhlükəsizliyində mühüm rola malikdir. Bu fikir Rumıniyaya rəsmi səfəri çərçivəsində Milli Məclisin sədri Sahibə Qafarovanın bu ölkənin baş naziri İon Marcel Çolaq ilə görüşündə səsləndirilib. Rumıniyada rəsmi səfərdə olan Milli Məclisin sədri Sahibə Qafarovanın başçılıq etdiyi nümayəndə heyəti Buxarestdəki Tey Parkında ümumilli lider Heydər Əliyevin abidəsini ziyarət edib. Daha sonra Rumıniyanın baş naziri ilə görüş keçirilib. Görüşdə başnazir Azərbaycanla Rumıniya arasında strateji münasibətlərin uğurla inkişaf etdiyini qeyd edib. Bildirib ki, Azərbaycan və Rumıniya sadəcə tərəfdaş deyil, həm də dost ölkələrdir. Azərbaycanın Rumıniyanın Cənubi Qafqazda birinci ticarət tərəfdaşı olduğunu diqqətə çatdıran İon Marcel Çolaku, ölkələrimiz arasında iqtisadi əlaqələrin inkişafı üçün daha böyük potensial olduğunu qeyd edib. Həmçinin Azərbaycanın Avropa İttifaqının enerji təhlükəsizliyinin təmin olunmasında mühüm rolu barədə də danışıb. Milli Məclisin sədri Sahibə Qafarova isə diqqətə çatdırıb ki, iki ölkə arasında bugünə qədər 60-dan çox sənəd imzalanıb. Ölkələrimiz arasında əlaqələrin əsas istiqamətlərindən biri enerji sahəsində əməkdaşlıqdır. Spikerin sözlərinə görə, hazırda yaşıl enerji sahəsində əməkdaşlığın gücləndirilməsi imkanları mövcuddur. Milli Məclisin sədri Azərbaycanda müxtəlif sahələrə investisiya imkanları, işğaldan azad edilmiş ərazilərdə aparılan geniş miqyaslı yenidən qurma işləri barədə də məlumat verib. Baş nazir İon Marcel Çolaku Rumıniyanın hər zaman Azərbaycanın ərazi bütövlüyünü dəstəklədiyini, tezliklə Azərbaycanla Ermənistan arasında sülh sazişinin imzalanmasını arzuladıqlarını diqqətə çatdırıb. David Nuraşvili, Seymur Novruzov, ASTV Xəbər.
Bir grup xarici qeyri-hökumət təşkilatı, vətəndaş cəmiyyəti fəalları minadan azad dünya üçün qlobal təşəbbüs adlı petisiyaya başlayıb. Petisiya JotForum beynəlxalq platformasında Dünya Qafqazda Sülh üçün adlı beynəlxalq kampaniya çərçivəsində müraciətin yeni elan edilməsinə baxmayaraq artıq ona yaxın ölkədən 100-dən çox fəal minalara qarşı qlobal səfərbərlik kampaniyasına qoşulub. Xarici qeyri-hökumət təşkilatları və vətəndaş cəmiyyəti fəalları tərəfindən başlanılan Minadan Azad Dünya üçün Qlobal Təşəbbüs adlı petisiyada deyilir ki, minalar və partlamamış hərbi sursatlar mülki əhalinin sağlamlığı, həyatı və təhlükəsizliyi üçün ciddi təhlükə yaradır. Minalar dünyanın bir çox ölkələrində təhlükə yaradır. Belə ölkələrdən biri Azərbaycandır. 2020-ci ildə 2-ci Qarabağ müharibəsinin nəticəsində azad edilmiş ərazilərdə çox sayda mina və partlamamış hərbi sursat aşkar edilib. Biz Ermənistanın minaların xəritəsini Azərbaycana verməyə çağırırıq ki, bu minalar təhlükəsiz şəkildə zərərsizləşdirilsin və Qarabağdan olan insanlar qayıdıb öz normal həyatlarını yaşaya bilsinlər. Petisiya müəllifləri BMT-yə üz tutaraq bəyan edirlər ki, dünyada 60 milyon insan hələ də mina təhlükəsi altındadır. Bildirilir ki, Azərbaycan da mina problemindən xeyli əziyyət çəkir. Son 30 ildə Azərbaycanda 3400-dən çox insan mina qurbanı olub. Onların 90%-i mülki şəxslərdir. Mən sizdən vətəndaş cəmiyyəti təşəbbüsü olan minasız dünya üçün beynəlxalq kampaniyanı dəstəkləməyə çağırıram. Şübhəsiz ki, minalar dünyanın ən başlıca fəlakətidir. Onlar münaqişələr bitəndə və sülh müqavilələri imzalanandan sonra 10 illiklər ərzində yerdə qalır. Bu vəziyyət xüsusilə 30 ildən sonra ərazilərinin 20%-ni azad etmiş Azərbaycanda da müşahidə olunur. Bu 30 il ərzində basdırılmış minalar insanlar evlərinə qayıtmazdan əvvəl təmizlənməlidir. Mən sizi bu mühüm təşəbbüsü dəstəkləməyə çağırıram. Qeyd olunur ki, Qarabağ ərazisində aparılan son antiterror tədbirləri nəticəsində 480 kilometrlik xətt boyunca Ermənistan silahlı qüvvələrinin qalıqları tərəfindən azı yarım milyon əlavə minaların yerləşdirildiyi məlum olub. Müraciətdə Ermənistandan yeni basdırılmış minaların da xəritələrinin dərhal Azərbaycan dövlətinə təhvil verilməsi tələb olunur. Rövşən İlyasov, ASTV Xəbər. İsrail-Fələstin münaqişəsi getdikcə daha da alovlanır. Son sutqada İsrail ordusu Həmas qruplaşmasının mövqelərinə yüzlərlə zərbə indirib. Qruplaşmanın hərbi liderinin evinə hücumla bağlı da xəbərlər yayılıb. İsrailin şiddətli bombardmanlarına baxmayaraq, Həmas hələ də qarşı tərəfi atəşə tutmaqda davam edir. Qəzza zolağından İsrailin Zderot şəhərinə raket zərbələri indirilib. Nəticədə 4 binada dağıntılar qeydə alınıb, bir nəfər yaralanıb. İsrailin cənubundakı Kfar Aza kommunasında isə Həmas silahlılarının hücumundan sonra 200-ə yaxın cəsəd aşkarlanıb, onların 40 nəfəri az yaşlı olub. İsrail ordusu isə Xan Yunis şəhərində Həmas qruplaşmasının hərbi qanadının lideri Məhəmməd Deyifin evinə hücum edib. Onun bir neçə ailə üzvünün öldüyü ehtimal edilir. Deyifin özünün harada olduğu məlum deyil. Ümumilikdə son sutqada İsrail ordusu Həmas qruplaşmasının Qəzadakı mövqeylərinə 450-dən çox zərbə indirib. Ordunun açıqlamasında deyilir ki, onlarla qırıcı qruplaşmanın Əl Furkandakı mövqeylərini hədəf alıb. Bu arada Amerika Birləşmiş Ştatları İsrailə hərbi sursat göndərib. İsrail Müdafiə Nazirliyi sursat yüklənmiş ilk təyyarənin Nevatim hərbi bazasına çatdığını əks etdirən görüntüləri yayıb. Münaqişə tərəflərinin itkilərinə gəlincə, İsrailin yaydığı məlumata görə, toqquşmalar başlayandan həlak olanların sayı 1200 nəfəri ötüb. Yaralıların sayı isə 3000-ə yaxındır. 150 İsraillinin taleyi hələ də məlum deyil. İsrail tərəfi ölkə ərazisində 1500-ə yaxın terrorçunun məhv edildiyini açıqlayıb. Fələstin rəsmilərinin məlumatına görə isə Qəzza zolağında İsrailin cavab zərbələri nəticəsində 900 nəfər həlak olub, 4500 nəfər yaralanıb. Fərda Abbasova, ASTV Xəbər. İsraildə Həmasın hücumları nəticəsində bir Azərbaycan vətəndaşı həlak olub. Bu barədə Xarici İşlər Nazirliyinin Mətbuat Xidməti İdarəsinin rəisi
Ayxan Hacızadə deyib. O bildirib ki, həlak olanlar arasında Azərbaycandan İsrailə köçmüş Yahudi əsilli 3 şəxs də var. Xarici İşlər Nazirliyi rəsmisinin sözlərinə görə, Azərbaycanın İsraildəki səfirliyi təhlükəsizlik qaydalarına əməl etməklə işini davam etdirir. Paraqvayın ən böyük həbsxanasında qiyam baş verib. Paytaxt Asunsyon yaxınlığında yerləşən Takumbo cəza çəkmə müəssisəsində məhbuslar 11 mühafizəçini girov götürüblər. Qiyamçılar həbsxana kameralarına od vurublar. Əraziyə təhlükəsizlik qüvvələri və zirehli texnika cəlb edilib. Məhbuslarla polis arasında baş verən toqquşma nəticəsində 2 asayiş keçicisi xəsarət alıb. 2 mühafizəçi girovluqdan azad edilib. Yanğın nəzarətə götürülüb. Argentinanın mərkəzi bölgələrində güclü meşə yanğını tüğyan edir, alov yaşayış məntəqələrinə doğru irəliyir. Kordova vilayətindən onlarla ailə təxliyə edilərək müvəqqəti sığınacaqlara yerləşdirilib. Alovla mübarizə mindən çox yanğın söndürən 8 təyyarə və 2 helikopter cəlb edilib. Yanğını qəsdən törətməkdə şübhəli bilinən bir nəfər saxlanılıb. ASTV xəbərə baxırsınız. Türkiyədə dövlət qulluqçularının bilik və bacarıqlarının artırılması üçün nəzərdə tutulan rəqəmsal məsafəli təhsil platforması Azərbaycanda dövlət qulluğunda olan şəxslərin istifadəsi üçün açılıb. Dünyada bənzəri olmayan bu əməkdaşlıq haqqında ətraflı Türkiyə təmsilçimiz Yalçın Tayroğlunun video materialında. Və bizim üçün çox rahat. Bilirsiniz, Ankara'da Türkiye Prezident Administrasiyası İnsan Resursları Ofisi ile Azerbaycan Respublikası'nın Prezidenti yanında Dövlət İdarəçilik Akademiyası arasında əməkdaşlığa dair protokol imzalandı. Sənədə əsasən, Türkiyədə dövlət sektorunda çalışan insanların təkmilləşdirilməsi üçün yaradılan məsafəli təhsil platformasından artıq Azərbaycanda dövlət qulluğunda olan şəxslər də istifadə edə biləcəklər. Bu tarixi hadisə kimi qiymətləndirilir. Dövlət idarəçilik texnologiyalarında unifikasiya çox vacib şeydir. Vacib də təlimdən keçir, bilikdən keçir, bacarıqdan keçir. Bütün qazanılmış təcrübə onu göstərir ki, harada yüksək idarəçilik var, orada inkişaf, orada tərəqqi var. Bizim sistemimiz içərisində 35 bindən fazla eğitim var şu anda, aktif olaraq kullanılan və bu eğitimlərdən doğrudan yararlanabilecəklər. En çok merak edilen konulardan bir tanesi dil bir baraj mıdır, bir engel midir konusu var. Hayır, dil bir engel olmaktan yapay zeka ile çıkıyor. Yapay zeka ile hem altyazı şeklinde hem de seslendirme olarak istediğimiz dile buradaki eğitimleri çevirebilir durumdayız. Türkiye'de istifadeye verildiği günden bu yana 1596 devlet kurumu bu hizmetten yararlanıp, tedris programlarının izlenme sayı 220 milyonu ötüp, ülkenin dört yanında devlet kulluğunda olan 2 milyon nefer en az bir defa tedris programına katılıp, distant tedris sayesinde 38,5 milyar Türk lirası veya 1 milyar 375 milyon dolar vesayete kanaat edilip. Layihə tərəflərinin fikrincə, rəqəmsal platformanın Azərbaycanda istifadəyə təqdim edilməsi işğaldan azad edilmiş ərazilərdə çalışacaq dövlət qulluqçularına, həmçinin Zəngəzur dəhlizi açıldığı zaman görüləcək işlərə də mühüm töhfə verəcək. Sistem tüm kullanıcılara eğitim ekləmə fırsatı veriyor. Dolayısıyla biz inanıyoruz ki, Azərbaycan tarafında da yeni eğitimler sisteme eklenecek ve bizim kamu personelimizden de bu eğitimlerden yararlanmak isteyenler çok rahatlıkla yararlanabilecekler. Azerbaycan'da da bir sıra yeni idareçilik teknolojilerinde yeni teknolojiler var. Bunlar ülke prezidenti İlham Aliyev tarafından ilk defa dünyada geçirilip ve onları başka ne bir dersliğde ne bir ensiklopedide tapmazsınız bu. Sinergitik, komplementar, kompensasyon ve komplementar bir harfi var ama farkı var. Texnologiyalardır ki, o texnologiyalardır ki, bugün Azerbaycan'ın uğurunu təmin etdiyi, Azerbaycan 83. iqtisadi imkanla inklüziv inkişaf, dünyanın en müasir göstericisi olan inklüziv inkişaf sahəsində dünyada 25-cidir. Rəqəmsal platforma Azərbaycanın uğurlu təcrübələrindən Türkiyənin istifadəsinə də imkan yaradacaq. Gələcəkdə isə bu platformadan bütün Türk dünyası öz kadr potensialının təkmilləşdirilməsi üçün yararlana biləcək.
Yalçın Tahiroğlu, Azərbaycan Televiziyasının Türkiye Bürosu, Ankara. Hörmətli tamaşaçılar, mənim çatdıracaqlarım bunlar idi. Sağ olun, salamat qalın.